TikTokda axır vaxtlar fenomen olub. 80 bin insan bunu canlısını izləyirmiş. Onların boyun yerə soxulmuş. Məsələ sənin sualı verib yarımçıq girməyin və ondan ona keçməyin, bundan buna keçməyin. Mən bunu biraz yox, dinləmə. Baba yenə həmən şey deyirsən. Nətər getdin ona? Qoşulub qaçmışam. Özün istəyirdin? İstəmə deyəndə görmüşəm, qoşulub qaçmışam. Bu sənin birinci həyat yoldaşın? Yox. Neçəncidir? 4-cü həyat yoldaşım. Nə? Gəncə xəbər az paylaşır. 500 milyon artıq istifadəçisi olan dünyada məşhur PUBG oyununun. Salam dostlar, xoş gördük. Əziz dostlar, videonu həmişə axıra qədər izləyin, sonra fikirlərinizi yazın zəhmət olmasa. Dəyərli dostlar, kanalıma sponsor olmaq üçün aşağıdakı WhatsApp nömrəmlə əlaqə saxlayın. Reklam və işbirliyinə hər zaman açığam. Sifətin, rəngin, baxışın dəyişib, elə bil Mürsəllə sənin. Yəni sən bəzən burada bilirsən, necə elə bir ki, bir növ dikt eləyirsən ki, bu belə olmalıdır, bu belə və özünə gəlib çatanda sözü kəsirsən, belə şey eləmə. Bu qıcıq verir həqiqətən, yaxşı şey deyil bu. Mən nə dedim ki sizə? Məsələ sənin nə deməyin deyil, məsələ sənin sualı verib yarımçıq girməyin və ondan ona keçməyin, bundan buna keçməyin. Mən bunu biraz yox, dinləmə. Baba yenə həmən şey deyirsən. Yenə bilmirsən nədən danışıram, cavab verməyə çalışırsan, tələsmə. O sənin aparıcılıq tərəfindən, bax, o da qeyri-peşkarlıqdır, etmə. Neyse dostlar, videonun tamamını sizə göstərə bilmirəm. ATV-nin YouTube kanalından izləyə bilərsiniz. Aydın Sani mənim hörmət elədiyim şəxslərdən biridir. Sizə bir şey deyim, yəni burada sırf ona hörmətim olduğuna görə onu müdafiə eləməyəcəm. Qabaqcadan deyim, deməyin ki, hörmət eləyir deyə müdafiə eləyim. Müdafiə eləyirəm və özünüz də görürsünüz ki, həqiqətən də buna layiqdir. Nəyə görə? Tək-tük müğənnilər, tək-tük belə deyək də show biznes adamları var ki, və yaxud da sənətçilər var ki, dəvət olunduğu verilişdə aparıcıya üsyan eləyir. Aparıcının mədəniyyətsizliyinə qarşı çıxır, etirazını bildirir. Çünki bir çoxu efirdən məhrum qalar deyə qorxurlar, çəkinirlər. Bir çox yəni show biznes nümayəndələri var ki, mərddirlər, sözlərini deyirlər. Çoxu isə aparıcıların belə deyək də çumosuna çevrilir. Çünki fikirləşir ki, mən aparıcıya etiraz eləyərəm və aparıcı məni bir daha efirdən qonaq çağırmaz, reklamım olmaz. Aydın Saniyə burada əhsən düşür. Nəyə görə? Çünki Zaura, yəni aparıcılıq qabiliyyəti olmayan Zaura öz etirazını mədəni sürətdə eləyir. Videonun tamamında Zaur başlayır, fikir verirəm ki, acığına gəlir tənqidlər və başlayır etiraz eləməyə. Amma etirazı mənasızdır. Çünki tamaşaçının gözü tərəzidir. Yəni mən açığı, yəni bu verilişə baxmıram. Sosial şəbəkələrdə qarşıma çıxır. Məsələn, Zaur Baxşaliyevi, məsələn, yaşlı qadınlar, orta yaşlı qadınların, məsələn, rayondakı, əyalətlərdəki qadınların sevdiyini, ona bir söz deyəndə etiraz elədiklərini görmüşəm. Ki, Zaur yaxşı oğlandır filan, bəsməkan. Sən onu niyə tənqid edirsən? Amma mən bu rəngarəng Zauru tənqid eləyəndə şəxsi qərəzliyim yoxdur ya. Mənim onunla bir şəxsi tanışlığım da yoxdur. Tənqid eləyəndə heç kim görməmişəm ki, kimsə onu müdafiə eləsin, desin ki, Zaur yaxşı oğlandır. İndi bilməm, Zaurun tanış-tunuşları girib bu videonun altında ola bilsin bu sözündən sonra müdafiə eləyərlər ya yox, orasını bilmirəm. Amma eləməyiblər. Biraz yumşaq olmaq lazımdır. Biraz insanların, tamaşaçıların xoşuna gəlmək üçün, necə deyirlər, itici olmaq lazım deyil, zəhlətökən olmaq lazım deyil. Yəni, ən azından qeyri-peşəkar olsan da insanlar səni səmimiyyətinə görə, sənin sadəlövlüyünə görə sevərlər. Amma iş orasında bu da yoxdur. Nətər getdin ona? Qoşulub qaçmışam. Özün istəyirdin? İstəmə deyəndə görmüşəm, qoşulub qaçmışam. Bu sənin birinci həyat yoldaşın? Yox. Neçəncidir? 4-cü həyat yoldaşım. Nə? 4-cü. Zaur şoka düşür. Bilməm, indi səmimidir ya yox. Amma qonaq gələndə efirə gəlməmişdən öncə onların məlumatları aparıcıda olur. Məncə Zaur onun kim olduğunu bilirdi. Keçmişdən məhəllədə qadınlar arasında olan söhbətlər indi efirdə gedir. Bu kimi verilişlərin də bayaq dediyim kimi əsas tamaşaçıları çoxu kişilər deyil, nə də gənclərdir. Orta yaşlı, yaşlı qadınlardır.
Çünki onların söhbəti gedir, onların qeybəti gedir bu verilişlərdə. Reytingi verənlər də onlardır. Başa düşdünüz? Siz fikir verin həmişə bu kimi verilişlərdə çox zaman sponsorlar və yaxud da hansı şeylərin reklamı gedir. Özünüz görürsünüz, klinikalar, hansısa həkimin və yaxud da nə bilim bir sözlə yaşlı, orta yaşlı qadınlara nə lazımdırsa onların reklamı gedir. Çünki auditoriya odur. Mən bizim yaşlı ana-bacılarımıza bir söz demirəm. Estağfurullah. İndi onlar baxırlar, mən onları qınamıram. Amma biraz qınamaq lazımdır. Çünki reytingi onlar verirlər bu kimi verilişlərə. Tək-tük kişi görərsiniz, kişi xaylağı oturub baxsın bu verilişə. O da işdən gələndə axşam həyat yoldaşı baxır deyə, o da oturur məcbur yemək yeyə baxır. Bir nəfər paylaşıb ki, bunu TikTokda Balakəndən olan bir avar separatçı paylaşıb. Avar dostlarımız var, tanıyıram, mərd insanlardır, Qarabağda şəhid də veriblər, şəhid olan avarlar da var. Amma belə cındır, şərəfsiz, onun bunun tulası olan insanlar da var. Bunun avarla zadla əlaqəsi yoxdur ya. Bunlar bildiyin ermənidən törəniblər. Özlərini avar kimi, ləzgi kimi və yaxud da talış kimi və yaxud da türk kimi və yaxud da kürd kimi təqdim eləyirlər. Güya bunlar həmin xalqın nümayəndəsidir. Azərbaycanı bölmək istəyən, separatçılıq eləmək istəyən, istənilən şəxs erməni dölüdür. Yəni erməni kişisindən əmələ gələndir. O heç bir xalqa, Azərbaycanın içində olan, Azərbaycan çox millətli belə deyək, ölkədir də. Heç bir xalqa özünü sırmasın. Məsələn, mən talışam, mən kürdəm, mən ləzgiyəm, mən avaram, mən nə bilim filan kəsəm. Separatçı ancaq ermənidən əmələ gələ bilər. Özü 4-5 ermənidən, yəni bir ermənidən yox. Bunun başqa adı yoxdur. Gəncə xəbər az paylaşır. 500 milyon artıq istifadəçisi olan dünyada məşhur PUBG oyununun Türkiyəyə aid 1,5 milyon izləyicisi olan rəsmi PUBG Mobile TR adlı Instagram səhifəsində Gəncəli TikToker Thomas Shelby ləqəbi ilə tanınan Nihat Səfərov paylaşıblar filan. İndi dostlar, bu necə paylaşılıb? Bu lağa qoymaq üçün paylaşılmayıb, fəxr eləmək üçün paylaşılıb. Azərbaycanlılarda fəxr eləmək kimi bir şey var. Təbii ki, təqdirə layiqdir. Bir insan öz uğur qazanan soydaşı ilə fəxr eləməlidir. Amma ifrat dərəcəyə qaçanlar da var. Məsələn, Thomas Shelby, bu gədə ilə fəxr eləyən, bu səhifənin admini kimdirsə, yerlisidir, çox güman. Bu ilə fəxr eləyən insanlar da var. Velizar adlı bir cinsi bilinməyən, TikTokda axır vaxtlar fenomen olub. Nəysə, kimlər üçün olub? İndi onlar utanıb bölüb yerə girsinlər. Onlar üçün fenomen olub təbii ki. Onlar eləyiblər bunu fenomen. 80 min insan bunu canlısını izləyirmiş. 80 min insan, ola bilər kimsə belə yuxarı aşağı verəndə girib onları nəzərdə tuturam. Oturub həqiqətən baxıb bundan həzz alan insanlar 80 minin içində nə qədər varsa onların boyun yerə soxun ki, siz nəyə baxmısınız, nədən ləzzət almısınız, nə ilə əylənmisiniz, onların boyun yerə soxun bu öz yerində. Ondan mədət umanlar, ondan kömək istəyənlər, məsələn, ailələr var, xəstə uşaqların müalicə eləməsi üçün o da onlara belə deyək də canlısında hədiyyə atdırıb filan bəsməkan. Buna görə də təbii ki, kimi qınamaq olar? Səhiyyə Nazirliyi, təbib, tibbi sığorta var ölkədə, bunlar hara baxır? Yəni, onlar gör nə gündədir ki, bu Velizar adlı şəxsin TikTok canlı yayımında Azərbaycan vətəndaşına yardım olunur. Ya, onu təsəvvür elə, qınadıqları adam, yəni bu orientasiyanı qınayan bəziləri görmüşsən, başı bağlı qadın da var idi orada. Amma burada məcbur, övladına görə yardım istəyiblər bundan. Məcbur, onları qınamıram dostlar. Mən təbibi qınayıram ki, təbib, tibbi sığorta, hardasınız, harda batmısınız ki, bu adam xalqın, yəni bu insanların dərdinə dəva olur. Yəni bu kimdir axı? Sonra da bunu təbii həbs ediblər, bilməm nə üstündə, heç oxumadım, maraqlanmadım da. Deyilənə görə efirdə söyüş söyülmüş, əxlaqsızlığı təbliğ eləyirmiş. Onun ümumiyyətlə danışmaması, belə çıxıb pomada ilə dayanıb baxması belə artıq təbliğatdır və haqlı olaraq da yaxşı olunub, həbs olunub. Yəni belə şeylərə görə durub eləməyin ki, ay nə bilim, haqsız yerə həbs olunub. Olunmalıdır. Reytingi bunlara verən Azərbaycan xalqının içindəkilərdir.
həqiqətən reytinq verən, onlara sevgi bəsləyən, məhəbbət bəsləyən, hədiyyə atan sizin hamınızın, yəni bunlara dəstək verənləri boynu yerə soxun. Başqa şey deyə bilmirəm dostlar. Özünüzə yaxşı baxın, görüşərik, hələlik.